Axşamınız xeyirli olsun, hörmətli futbol saati izləyiciləri. Daha bir futbol dolu həftədən sonra sizin görüşünüzə gəldik. Həftə içi Avropa Liqası çərçivəsində Qarabağ Monako və Borussia Qəbələ maçları baş tutdu. Həftə sonu isə Topaz Premier Liqasının 12-ci turunun oyunları keçirildi. Bu maçlar haqda danışacaq. Klubların etiraz etdiyi epizodlara toxunacaq. Şəhərlərdə mənə qonaqlarım yardımcı olacaq. Onları sizlərə təqdim edim. Beynəlxalq dərəcəli hakimimiz Tahir Süleymanov yenə bizimlə birgədir. Xoş gəlmişsiniz Tahir bəy. Hər vaxtınız xeyir olsun. Sumqayıt Futbol Klubunun baş meneceri, millimizin sabiq üzvü, artıq tanınmış mütəxəssisimiz Ceyhun Sultanov yenə buradadır. Ceyhun, səni də salamlayıram. Xoş gəlmişsiniz. Və Xəzər TV-nin əməkdaşı, şəhərçisi Ceyhun Rzaev. Ceyhun, xoş gəlmişsin. Qeyd etdiyimiz kimi həftə içi Azərbaycan klubları Avropa Liqasının qrup mərhələsində növbəti oyunlarını keçirdilər və biz ilk olaraq Qarabağ-Monako maçından başlayırıq. Təbii ki, bu barədə söhbət edəcəyik və eyni zamanda söhbətimiz zamanında siz həmin oyundan görüntüləri izləyə biləcəksiniz. Tahir bəy, bu maç haqda danışaq. Həqiqətən doğrudur, yəni üzüldük Qarabağ-Monako maçında Qarabağın qalib gələ bilməməsinə, amma bu cümlənin bu fikri ifadə eləmək belə özü xoşdur. Biz artıq Qarabağın Monakonu məğlub etməməsinə, yəni top klublardan olan Monakonu məğlub etməməsinə üzülürük. Məncə buna sevinmək lazımdır. Təbii ki, sevinmək lazımdır, amma əvvəlki verişlərimizdə də biz dəfələrlə bildirmişik ki, əsasən də Qarabağın üstünə çox gedilir psixoloji baxımdan. Bunu komandanın futbolçuları da qeyd etdilər oyundan sonra. Kimlər üzülürsə, sadəcə mən bir neçə illərdir futbolun içində, mən həqiqətən qeyd etdiyiniz kimi sevinirəm. Çünki Qarabağla heç etsə oynayıb ölkədən gedən Avropa nəhənglərindən biri olan Monako da sevinir. Çünki bir xala sevinir. Hətta qeyd etdilər ki, qələbiyə bərabər bir oyundur. Amma bir daha vurğulayıram, ictimaiyyətdə çox yüklənilir Qarabağın hal-hazırda qrupdan çıxmaq şansı var. Amma dərk etmək lazımdır ki, Tottenham, Monako, Anderlecht bunlar büdcələri ilə, öz tarixləri ilə, Avropada tutduğu futbol mövqeyi ilə təbii ki, Azərbaycan futbolundan və eyni zamanda Qarabağdan çox fərqlənirlər. Amma Qarabağ Azərbaycan klub futbolunu artıq aşmış vəziyyətdədir. Qəbələ ilə də bağlı fikrimizi bildirəcək. Yəni, Qarabağa halal olsun. Bir yeganə fikrimi bildirim ki, Anderlecht üzərində qələbə qazanıldı. Bəlkə də ikinci hissədə həmin oyundakı dəyişikliklərdən istifadə olunsaydı, Anderlecht oyundakı kimi bu 1-0 saxlanıla bilərdi. Çünki istər Monakoda, istər burada da eyni, belə deyim, mərkəzdən toplar buraxıldı. Amma şanssız bir qol idi. Qeyd etdiyiniz kimi, artıq Monako ilə oyunda belə heç-heçiyə azarkeşlər, özümüz də bəzi anlarda üzülürük. Amma Qarabağ bu yolunu davam etsin və bir qədər qeyd etdiyim kimi şansları var çıxmağa, amma çıxmasalar da belə mənə yəni ki, Qarabağın indiki hədəfi qrupdan, Avroliqanın qrupundan çıxmağı yox, gələn mövsüm tarix yazıb Çempionlar Liqasının qrupuna düşmək olmalıdır. Mənim fikrim budur. Və tamaşaçılarla da bağlı mən fikrimi bildirim. Təşəkkürümü bildirirəm, tamaşaçılar gəlib yəni bu oyunu izlədilər. Amma anşlaq olmadı. Borussia Qarabağ Qəbələ oyununda əgər Alman azarkeşlər stadionu doldurmuşlar ağzına qədər, necə dəstək olurdular, amma söhbət sıravi, belə deyim, vəsaiti az olan azarkeşlərimizdən gedmir. Orta sektorlara, VIP və yaxud da onun ətrafında olan sektorlarda bir qədər boşluqlar görünürdü. Monakodan o tərəfə Barcelonadır, Real Madriddir. Mən sual vermək istəyirəm ki, bir daha vurguladığım kimi, 1 manat, 2 manat azarkeşlər gəlib alırlar. Çox təəssüf ki, imkanlı təbəqə başımıza gəlib, açıq bunu demək istəyirəm, Neftçidə çalışdığımız dönəmdə də və indi Qarabağında Qəbələnin də yəqin başına gəlib. İnandırım siz, Sənan bəy, imkanlı olan insanlar bir şam yeməyinə 1000 dollar, belə deyim, vəsait xərcləyən insanlar
Kluba telefon asırdılar ki, 3 tane, 5 tane VIP bilet bizim için verin. Elə həmin azarkeşler de, belə deyim, özlerini azarkeş sayanlar gəlib doldurmurlar. Monakada Azərbaycana gəlir. Həmin oyunda təbii ki, anşlaq olmalıdır. Biz Qarabağdan qələbələr tələb edirik, amma bunun da qarşılığında o stadionda nəyin ki, anşlaq bir 10 mində qırağda stadionun kənarında durmalıdır. Mən Ceyhun Rızaev sənənəm, yəni burada əsas məqam, yəni çox gözəl bir məqama toxundu. Hətta bundan öncəki oyunlarda belə, yəni Qarabağın hətta qələbələri zamanı belə artıq klubun prezidenti olan Tahir Gözəl vurğuluyurdu ki, bir manat artırılmışdı da səhv eləməsə o dövrdə bilet və gözəl oyun izləmək istəyən, daha güclü Qarabağ görmək istəyən insanlar 1-2 manatın yəni fərqinə varmamalıdır. Heç olmasa 1 manat, 2 manat xərcləməyə yəni böyük bir şey kimi baxmamalıdırlar və azarkeş əgər azarkeşdirsə ancaq Avroliqa lazım deyil. Qarabağı istəyirlərsə gəlib dəstək olmalıdırlar. O 2 manat bəlkə də gələcəkdə daha güclü futbolçular daha növbəti mərhələlər deməkdir. Yəni bu Avropa oyunlarında Azərbaycanın heç bir klubu, eləcə də yığma komandamız azarkeş baxımından problem yaşamır. Bu daxili çempionatdır ki, bu həmişə yaşar bir problemdir və mən inanmıram ki, yaxın vaxtlarda nəsə yaxşılığa doğru bir şey dəyişsin. Yəni 500, 1000, 1500, 2000 insan gəlir paytaxt oyunlarına və bu problemi yəni çox çalışırlar, amma heç kim həll eləyə bilmir. Qarabağın oyunu barədə deyək, Qarabağ Monako 1-1 hesabına üzüləkmi, yoxsa bunu da bir fəxirlə deməli? Sözsüz ki, üzülməliyik, çünki Qarabağ 70-75 dəqiqə Monakodan üstün oynadı. Hətta ikinci sən əvvəlində bir 10-15 dəqiqədə elə bir temp getdi ki, qarşılıqlı hücumlarda. Mən yəni, inana bilmirdim ki, Qarabağ Monako ilə ayaqlaşa bilərdi bu tempdə. Yəni, Qarabağı biz Monakonu bir çox oyun komponentlərdə üstələdik. Yəni, Əfran İsmailov günündə deyildi. Günündə olsaydı, yəqin ki, ən azı 2 gol vurmalı idi. Ümumiyyətlə, Əfran çox istedadlı futbolçudur, amma istedadının fərqində deyil. Heç cür sabitliyi, karyerası boyunda heç cür bu sabitliyi yaxalaya bilmədi. Sabitliyi yaxalasaydı, Əfran yəqin ki, bugün Qarabağda yox, məsəl üçün, çox rahatlıqla, yəni Anderlecht-də normal ölkə ayaqsız oynaya biləcək bir səviyyədə futbolçuydu. Amma doğrudan da Qarabağın sabiti, ötənlər biz Fransanın bir başqa komanda, Saint-Étienne-in oynadıq, Bakıda onlardan qat-qat üstün oynadıq, heç-heç oynadıq. Bu il Fransanın digər bir təmsilçisi, Saint-Étienne-in büdcəsinə görə, oyun səviyyəsinə görə də qat-qat üstün oynadıq, Monaco-da oynadıq, yenə Monaco-nu üstələdi. Bu o deməkdir ki, Qarabağda ildən ilə inkişaf var. Sabitliyi var. Sabitliyi üçün də bu çox önəmli bir faktordur. Yəni, Qarabağ təbrik eləmək düşür. Demək ki, qismətdə yox imiş. Qarabağ artıq püxtələşib, Cəmil bəy, doğru vurdu, amma Əfranla bağlı futbolçu topu qəbul etməmişdən düşünməlidir. Necə ki, bunu bu oyunda liderliyi həqiqi mənada Rəşad elədi və elə qolun da vurulmasında çox möhtəşəm bir pay sahibi oldu. Bundan öncə Anderlecht oyunda Almeida bunu etmişdi. Bizim futbolçular üzərində həm psixoloji, həm taktiki çalışmalıdırlar. Əfran çox təəssüf ki, qüvvət, Rəşad Sadıqovun bu oyunu yəni son vaxtda çox polemikaya çevrildi. O, millindən getməlidir, millidə qalmalıdır. Ümumiyyətlə, bəzi də fikirləşir ki, artıq ümumiyyətlə futboldan getməlidir. Necə fikirləşdiniz? Bu oyun çox gözəl bir cavab olmadı mı? Mənim fikrimcə, ümumiyyətlə, Rəşad gözümüzün qabağında böyüyüb və Rəşadın karyerası boyu subyektiv fikrimdir. Ən yaxşı 5 oyunundan birini keçirdi, möhtəşəm bir oyun oynadı. Tək liderliyi ilə yox, öz oyunu ilə və belə də davam eləsin, futbolçunun pasportuna baxmazlar. Və Monakoda belə deyim, sıradan bir rəqib deyil, 5 milyonluq, 10 milyonluq, 20 milyonluq futbolçuları var. Kəş ki, yəni, hətta 30 yaşına çatanda bilə Rəşad bu cümlələri xüsusən jurnalistlərdən işlədi. Heyif ki, Rəşad qocalır. Nə o mənada yox ki, pis oynayır. Yəni, bu onu göstərir ki, Rəşada hələ ehtiyac var. Yəni, istər milli komandada, istər Qarabağda bu tip lider olan hələ də, yəni onun əvəz edicisi lider ola biləcək, yəni, çətin vəziyyətlərdən komandanı çıxarda biləcək ikinci futbolçu görünmür. Sənə problemi isə nədədir? Bizdə təvəllüdə baxırlar, oyuna baxmırlar. Yəni, Azərbaycanda heç kimə siz deyir ki, futbolçuların xeyli hissəsi təvəllüdünün yaşını azaldı. Rəşadda təmiz 33-dür. Kəşə də Rəşad vaxtı ilə 3-4 ilə azaldı. Yaşı da 29-30 olardı. Heç kim onun oyununa yox, yəni Monakonun kaptanından neçə yaşı var? Monakon. O da yaxşı. Öyle ondan da çoxdur. Carvalho mərkəz müdafiə, Rəşad eyni amplada oynayan 37 yaşı var. Və milyonluq 10 milyonluq dəyəri olan futbolçulardan bir yerdə, yəni özlərinin də dəyəri odur və Rəşad bir daha belə deyim Avropa nəhənglərindən biri olan Monako ilə oyunda
öz belədən futbolçu səviyyəsini bir daha ortalığa qoydu ki, mən heç də onlardan potensial olaraq zəif futbolçu deyiləm. Təbii ki, komanda olaraq və bir daha vurladığım kimi bir-birdir və Qarabağ artıq belə deyim, son illərdə klublarımız belə deyək, İdealı klublarımız azarkeşlərimizi pis örgəşdirdilər. Artıq Monako ilə hissiyə də belə deyim, üzrürlər. Amma doğru yanaşma deyil. Azərbaycan futbolu ora hazır deyil. Bu gün Qarabağ, Ceyhun bəy dediyi kimi, artıq aşıb o səviyyəni və artıq Avropa futbolu göstərir. Bu yolda davam eləsinlər və müşahidəçilər də qırağdan baxsınlar. Sultanova sual verəcəm. Futbolun içində olan biridir. Güclü komandalarla oynamışsan vaxtında, istər yəni müxtəlif Azərbaycanın güclü komandalarının heyətində beynəlxalq oyunlarda oynamışsan. Bu oyundan sonra bir futbolçu düşüncəsinə deyirəm. Qarabağa nə lazımdır? Bəlkə psixoloji dəstək, bəlkə hansısa komponentlərdə əlavələr lazımdır. Bəlkə elə bu stildə davam eləmək lazımdır. Yəni bu yetərlidir. Bu fikrini bilmək istəyirəm. Yetərlidir əlbəttə. Sadəcə Qarabağ Avroliqada yox, biz Çempionlar Liqasında görmək istəyirik ki, bunu davamını gətirsin. Avroliqada düzdür, öz sözünü dedi. Bildi ki, Avroliqada oynamağa qadir bir komandadır. Necə deyim, bu Monakonun baş məşqçisi müsahibə verir və deyir ki, mən bir xala sevinirəm, şadam ki, mən bir xal qazanmışam. Onun özü bir qürur əlbəttə ki. Amma qaldı ki, bugün Qarabağı, demək ki, bugün Rəşad olmayacaq. Mən deyirəm, bundan sonra Rəşad haradasa 3-4 ildə həm Qarabağa, həm Azərbaycan futboluna, milli komandasına lazımdır. Qarabağda ola bilər, legionerlə dəyişə bilərlər. Amma milli komandada onu əvəzləyəcək bu dəqiqə. Elə bir futbolçu yoxdur ki, onun yerinə hazır olsun. Mən deyirəm ki, Rəşad hələ 2-3 ildə milli komandada oynasın, tam onun yerinə gələn futbolçunun potensialına baxsınlar ki, orada oynaya bilər yoxsa yox. Deyəndirəm, bugün Qarabağ Avroliqada bütün azarkeşlərimizi sevindirir. Bəlkə azarkeşlər doyublar ki, gəlmirlər oyuna ki, Avroliqa maraqlı deyil, Çempionlar Liqasında oynamaq lazımdır. Qəbələyə keçək, digər komandamız var idi. Qəbələ ilə yanaşmalarınız, ümumiyyətlə bu oyuna baxışınız mənim üçün çox maraqlıdır. Rzaev, nələr demək olar? Biz Qəbələni qınamağa dəyərmi Borussiyaya 4-0 hesablı məğlubiyyətə görə, yoxsa nələrsə etməli idilər, bəlkə başqa addımlar atmalı idilər? Gəlin, biraz realist olaq. Mən ümumiyyətlə çalışmıram, həmişə reallığı nəzər alım. Yəni, Borussiya Qəbələ ilə müqayisədə, yəni deyək ki, Qəbələ əgər bu dünyanın komandasıdırsa, Qəbələ bu dünyanın komandasıdırsa, Borussiya başqa bir dünyanın planetindən gəlmiş bir komandadır. Səviyyəsi çox yüksəkdir. 4-0 normaldır. Əslində, oyun hesab böyük olmalıdır. 8-10 bizə rahat vurmalıydılar. Sadəcə, Qəbələ yəni, bu qədər aciz qalmamalıdır. Yəni, bizi elə pressinglər orada boğurdular ki, biz topla çıxa bilmədik. Şimdi, Roman Qarçıqı biz təhlillərə çox fikir verən, rəqibi çox güclü analiz eləməyi bacaran bir məşqçi kimi tanıyırıq. Yəni, mən əminəm ki, o bəlkə də günlər, həftələr sərf edib Borussiya analiz eləməyə və saatlarla iclas keçirdim. Amma meydanda biz bu nəzəri məşqələrin heç bir nümunəsini görmədiyim meydanda. Tahir bəy, mən həmin mətbuat konferansında var idim, amma elə Rəşada da o yöndə sual verdim. Rəşadın Interlə oyundan öncəki durumu ilə indikinə baxdım. Rəşadın Interlə oyundan oyundakı dövrə bir neçə il bundan qabaq, belə deyək, hər nə qədər təcrübəsi olsa da illər keçib daha təcrübəli olmalı idi. Futbolçularda hər nə qədər vurğulanmaq istəməsələr də, legioner olsun belə, yerli olsun belə, ciddi şəkildə həyəcan var idi. Yəni, mənə görə, yəni bu günlərdə, mənim fikrimə görə, Borussiyaya 0-4 məğlubiyyətə görə Qəbələni qınamaq fikrində deyiləm. Amma Ceyhunun dediyi ki, mənim istədiyim heç olmasa Qəbələ kimi bir klub 90 dəqiqə ərzində 2-3 təhlükəli epizod yaratmalı idi ki, mən də varam. Yəni, 90 dəqiqə ərzində 4-0 oldu, hətta 8-0, yaxşı Petiskeviç orada yəni, normal oyun göstərə bildi, yüksək səviyyə oyun göstərə bildi. Sənan bəy, Borussiyanı qoyaq qırağa. Bəlli idi. Baxmayaraq ki, biz ekranda da, ekran vasitəsilə bildirdik ki, Borussiyanın nəyin hesabına uda bilərlər. Qələbə qazana bilərlər, amma Qriqarçuk bildirirdi ki, hələ 3 oyunumuz var, 9 qaldı. Amma oyundan sonra, belə deyim, 4-0-a da sevinirdi. Borussiya faktoru bəllidir. Borussiya ilə nəinki Qəbələ
belə deyim, Avropanın 5-6 klubunu çıxmaq şərti ilə, belə deyim, hətta Avropa klubları bazara bilməz. Sadəcə, elə bugünkü çempionat oyununu da Qəbələnin götürsək, 4-cü oyundur evdə Qəbələ xal qazana bilmir və mən kompleks yanaşmaq istəyirəm, bir daha vurğulayıram. Qriqar çox bilmirəm mətbuatda, Ukrayna mətbuatında bilərəkdən o söhbətlər atıldı ortalığa, kontraktını artırmaq istəyir, nə bilim, nə inəmək istəyir. Başın qatdı başqa amillərə və onun da nəticəsi, yenə qeyd etdiyim kimi, Borussia ilə qoyaq qırağa və strateji, taktiki baxımdan qrupa qədər komanda gəlib çıxdı. Bugün Qəbələdən heç kim tələb etmir. Təəssüflər olsun ki, bunu tələb edən elə Qəbələ, belə deyim, baş məşqçisi oldu və eyni zamanda Qəbələ rəhbərliyi də baş məşqçinin, belə deyim, bu utopiyasına getdi və onlar da başladılar açıqlama verməyə ki, biz qrupdan çıxmaq istəyirik. Qarabağ 3-4 ildə davamlı olaraq oynayır və son 2 ildə Avroliqanın qrupunda oynayır və təcrübə toplayır. Qəbələnin bir klub olaraq Avropa təcrübəsi yoxdur. Amma Qriqarçukun axı bu təcrübəsi var idi. Çernomoritsin heyətində də baş məşqçi kimi çıxış edəndə Avropa təcrübəsi var idi və Qriqarçukun bu tipli açıqlamalar verməsi yol verilməz idi və eyni zamanda biz də klub rəhbərliyində çalışmışıq. Təcrübəli futbolçular komandaya gətirilirsə, ya onlar heç olmasa davamlı olaraq oynanılmalıdır, rotasiya olunmalıdır, necə ki bu rotasiyanı Qarabağ edir, elə Xəzər Lənkiranla oyunda da etdi və yaxud da komandaya götürülməməlidir. Bu, Rəşad Sadiqova da aiddir, belə deyim, Vagif Cavadova da, Vüqar Nadirova da və bu klubun büdcəsində də çox böyük ziyan vurur. Onlar yuxarı aşağı Azərbaycanda ödənişli futbolçulardır. Kluba gətirmişsə oynatmalısınız. Sizin mövqeyinə bağlı sual verəcəm. Neftçinin oynadığı ilk Avroliqanın qrup mərhələsində belə bir oyunçular var idi, açar oyunçular. Hansı ki, məsələn, Flavinho'nun özünü saya bilərik, Vobayı saya bilərik, Rəşad Sadiqovu saya bilərik. Bu oyunçular nədən ibarət idi? Bu oyunçular nədən ibarət idi? Komanda, məsələn, Inter tərəfindən çox böyük təzyiqə məruz qaldığı vaxtı həmin oyunçular topu, yəni oyunu üzərlərinə götürməklə biraz stresi azaldırdılar. Bir mənalı. Və bu tip oyunçular istənilən klubda, yəni olmalıdır və Qəbələdə də əslində, yəni ad olaraq olmalıydılar kimlərsə. Düşünmürsünüz ki, yəni, bu da rol oynadı, yəni bunu icra eləyə bilmədilər. Çünki stresi komanda 90 dəqiqə ərzində bir dəfə, bir dəqiqə olsun belə stresdən çıxmalı. Fikrinizi təsdiq etmək üçün sual verim sizə. Hal-hazırda Qəbələnin bir nömrəli legioneri kimdir? Aleksey Qay. Yox, ümumi səviyyəsinə görə oyunda liderliyi kim aparır? Dodo. Dodo. Dodo, sonra Dodo və Qay. Həmin Dodo ki, artıq 5-6 ildir Qəbələdədir və Qriqarçuka heç bir aidiyyəti yoxdur. Yəni, sözünüzə qüvvət gətirirəm. Bugün Avropada Qay artıq dönəmini bitib, 33 yaşı var, oynasın. Ya Rəşad Sadıqov kimi oynasın Qarabağda liderliyini, Qay yaxşı futbolçudur. Amma, belə deyim, insan Rəşad Sadıqov çempionat oyunlarından birinin ikisini bıraxmasaydı, yəni o istirahətə ehtiyacı var, normal yəni zədələrinin hazırlanmasına ehtiyacı var, o Monako ilə o səviyyədə futbol oynaya bilməzdi. Amma Qay davamlı olaraq oynayır. Dəyişilmədən oynayır. Sənin Rəşad Sadiqov kimi həmin mövqeydə futbolçun var. Və 4 oyunda yəni çempionatda xal götürə bilmirsəm, bir daha vurğulayıram. Mən Qriqarçukun Qəbələdən getməsinin tərəfdarı deyiləm. Yaxşı məşqçidə Azərbaycana gələn belə deyim, ən yaxşılardan biridir və uğur da qazandı qısa bir müddətdə. Amma bir qədər artıq strateji, taktiki baxımından düzgün analizlər olunmalıdır. Yaddan çıxartmaq lazım deyil ki, 4 oyun evdə oynayıb və o 4 oyunu rəqib meydançasında oynamaq lazımdır və artıq liderdən də 7 xal geri qalır. Ceyhun Sultanovun fikirlərini bilmək istəyirəm. Mən dəfələrlə vurgulamışım ki, yəni təcrübə baxımından da, yəni oynadığım mövqe də belə götürək ki, hər zaman topla təmin olunan mövqeydir. İstənilən çətin oyunlar, xüsusən də gərgin oyunlarda top veriləcək ilk adamlardan olmuşsan ki, yəni o stresi üzərinə götürəsən, topu paylayasan, oyunu qurasan. Bizim fikrimiz belə idi. Bəlkə razılaşmırsan, Qəbələ nə etməli idi? Yəni məğlubiyyətdən söhbət getmir. Məğlub olması normaldır. Bəlkə stresdən çıxmaq üçün komanda hansı addım ata bilərdi və yaxud nə oynaya bilərdi? Sənan, gəl götürək belə. Bundan öncə Qəbələ Krasnodarla oynadı. Yaxşı futbolda oynadı. Evdə də PAOK-la oynadı, yaxşı futbol oynadı. Sadəcə futbolçunun bir
fiziki hazırlığı var ki, haradasa o tükənir. Və tükənəndə istər-istəməz beynə siqnal gəlmir, beyin yorulur. Və buna nə etməlidir? Mənə elə gəlir ki, baxırsan Qəbələnin heyətinə, bəlkə Azərbaycanın yarı futbolçuları Qəbələnin heyətindədir. Çox böyük heyətə malikdir. Rotasiya imkanı çoxdur. Çoxdur, imkanı çoxdur. Bəd eyni zamanda milli yerli oyunlarda başqa futbolçularla oynamalıdır. Avroliqada başqa futbolçular, amma həmişə eyni heyətlə çıxıb futbol oynayanda futbolçunun fiziki durumu var, psixoloji var. İstər-istəməz futbolçu yorulur və onu da fikirləşmək lazımdır. Bugün qabağına Borussia Dortmund çıxıb və Borussia Dortmund onu, bu Dortmund onu yorur və ondan sonra yenə gəlir Azərbaycan Milli Çempionatına, həmin heyətlə də Milli Çempionatda oynayır. İstər-istəməz futbolçular zədə də alacaq, heyətdə futbolçular biri-birini düzgün başa düşməyəcək. Bugün Rəşad Sadiqov nə qədər oturacaq orada? Oturmağa gəlib futbolun qutaran vaxtıdır. Bu futbol oynayıb qutarmalıdır, amma bu oturub bitirəcək. Vaqif Cavadov var, Vüqar Nadirov var. Bunlar nəyə alınıb, nə məqsədlə alınıb? Oynamayacaqlarsa nəyə almışsan? Amma yenə deyirəm, hər halda Qəbələ rəhbərliyi yaxşı bilər. Orada nələrsə dedikodular yaranıb. Dedikodulardan başlayandan Qəbələdə nəsə enişə gedir. Mənə elə gəlir ki, haradasa bir oyunla yox, hər halda Qriqaçuk oturub fikirləşməlidir, gedməyi yox. Önündə milli çempionat var. Qabağına rəqiblər gəlir. İstər-istəməz tutub həm milli çempionatı fikirləşməlidir, həm Avroliqanı. Düzgün analiz eləyib, düzgün heyət qursa, əlbəttə ki, Qəbələnin nə qədər istəyən futbolçusu var ki, hamısı normal şəkildə eyni oyunu oynaya bilərlər. Keçək artıq məncə yetər Avroliqa haqda bu qədər. Digər çempionatımızda da oyunlar var idi. İlk baxışdan, xüsusən də 6-cı bazar günləri keçirilən oyunlardan sürpriz nəticələr görülmədi. Amma daha doğrusu oyunların əvvəlində sürpriz nəticələr gözlənilmirdi. Belə də oldu, nəticələr normal idi. Amma qəfil bir sensasiyon nəticə qeyd alındı. Rəvan, bu da Rəvan Neftçi maçında baş verdi. Daha doğrusu Neftçi Rəvan maçında baş verdi və çempionatın outsideri, debütantı Neftçini məğlub etdi. Baksel arenada Neftçi Rəvan qarşılaşması. Aniyete cərimə meydançasında topu qəbul edir. Zərbəsi istədiyi kimi alınmır. Ruslan tamamlayır. 42-ci dəqiqədə Neftçi Ruslan Qurbanovla önə keçir. Neftçinin sevinci 5 dəqiqə sürdü. Nizat Muxtarov hesabı bərabərləşdirir. 1-1. Rəvanın sol cinahdan hücumu. Nizat Muxtarov ötürdü. Ruslan Tağzadə vura bilmir. Yamin Ağakərimzadə Neftçini məyus edir. 66-cı dəqiqə Nizat Muxtarov. Ruslan Tağzadə təkbətəkdir. Tağzadə vurdu. Neftçi 3-cü dəfə mərkəzə dəvət olunur. Son dəqiqələrdə Ruslan Qurbanovun dubl etməsi təsəllidən başqa bir şey olmur. Neftçi meydanı məğlub tərk edir. Bəli, Neftçi meydanı məğlub tərk etdi. Ceyhun Rızayev ilə başlayacağım. Düzü, hər nə qədər Neftçi hansı vəziyyətdə olurdusa olsun, düzü deyim ki, mən Rəvana məğlubiyyəti gözləmirdim. Yəni, hansı vəziyyətdə olursa olsun, yəni Rəvanın vəziyyəti də göz önündədir, debütantdır. Deyim ki, yəni yaxşı şəraitdədirlər, yox, baş məşqçi dəyişikliyi baş verib. Sən səbəbləri nədə görürsən? Yəni bu məğlubiyyətin kökü nədədir? Əvvəla Rəvan komandasını təbrik etmək lazımdır. Yəni mövsümdə ilk qələbələridir. Eyni zamanda yeni baş məşqçi Bəhmən Həsənov. Yəni çox səbəblər var. Yəni bu oyunu durub təhlil etsək, futbol saatını ancaq 1 saatını ancaq Neftçi Rəvan oyununa ayırmaq lazımdır. Çünki o qədər çox səbəblidir ki, mən bilmirəm indi hansından başlayım. Təxminən vaxtımız da qısadır, bəzi nəsə deyəcəm. Başlayaq ondan ki, Neftçidə seleksiya işi çox pis aparılıb. Yəni Neftçi Vəli Qasımov idman direktoru keçən dəfə açıqlama verdi ki, Neftçidə seleksiya əladır. Bu komanda təcrübəsizdir, biraz da Samir Əliyevin səhvləri oldu. Burada konkret idman direktoru baş məşqçini zərbə altında qoyur. Yəni demək istəyir ki, seleksiya mən aparmışam. Futbolçu komanda yaxşı qurulub, amma ki baş məşqçi komandanı idarə eləmir. Bu kökündən yan. Necə Neftçidə seleksiya səhvdir ki, bax epizodları indi görürük də, düzdür. Baxın Neftçinin buraxdığı qollara. Sezar Melli nə edir orada? Nicatın Mellinin keçdiyi epizod. Bəli, Sezar Melli nə edir? Jairo bərbad oynadı. Yəni bunlar hamısı seleksiya əgər uğurlu alınıbsa,
bu komanda bərbad qollar buraxmamalıdır və bu ilk belə oyun deyil. Əvvəllərdə Neftçi çox bərbad oyun oynayıb. Yəni bir sözlə Neftçidə çox ciddi problemlər var. Bir də mən bir şey demək istəyirəm. Xahiş edirəm. U21 və əsas milli komanda heyətə futbolçu çağıranda ədalətli çağırın. Mən heç də demirəm məsəl üçün. Xəzər Lənkərandan Elşən Rızazadəni çağırıblar. Cavan uşaq da oynayır. Amma bugün Nicat Muxtarov, siz baxın, mövsümün əvvəlindən bəri çox yaxşı oynayır. Bu oyunda da bir gol vurdu, iki golun ötürməsini verdi. Niyə görə malda onun oyuna bu uşaq çağırılmamalıdır? Niyə görə U21-də bu uşaq meydana buraxılmamalıdır? Axı, bu futbolçudur, bu futbol oynamaq istəyir. Bizdə həmişə hücumçuların arxasında playmaker mövqeyində həmişə problem yaşamışıq. Bu mövsüm çempionatın tapıntılarından biridir. Bəlkə bunun himayədəri yoxdur, dayday yoxdur, ona görə qabağa çəkmirlər. Bu Ermən, artıq məndə bir içimdə şübhə yox, əminlik var ki, milliyə bəzi futbolçular hansısa klub rəhbərinin tapşırığı ilə federasiya zəng edir rəhbərliyə ki, bizim komandadan filan kəsi çağırın. Başqa cür mən ad eləmirəm. Yəqin Rəvanın heç kimi affada sözü keçmir, ona görə Rəvandan çağırmayıblar. Sultanov, nələr demək olar Rəvan, Neftçi Rəvan maçında? Yəni, nələr, harada səhvlər buraxıldı sənin fikrinə görə, nələri dəyişmək lazım olardı? Yəni, baş məhçü olaraq hər iki tərəfdə və yaxud belə deyək, Rəvan nəyi düz elədi ki, Neftçi onu yəni, heç gözləmirdi? Sənan, sözlə başlamamışdan qabaq dedin, sensasiyon nəticə alınıb. Mənə elə gəlir ki, heç də sensasiyon deyil, çünki Neftçi bugün o dərəcədə güclü deyil ki, Rəvan ona qalib gəlməsin. Çünki mən bunu bizim oyunda da gördüm. Neftçi sıradan bir, indiki durumda sıradan bir komandadır. Çünki əvvəlki Neftçi ilə indiki Neftçinin arasında çox böyük fərq var. İstər legioner baxımından, istər yerli futbolçuların oynamağı baxımından. Yerli futbolçularla ağını da çıxardıblar. Eləsi var ki, biri-birinə söz atırlar. Bugün bir yerli futbolçu deyir ki, futbolçular oynamaq istəmir. Sənə nə eyvə lazımdır, kim oynamaq istəyir, kim oynamaq, sən başvursal futbolu oynayasın. Heç bir futbolçu bir-birinə irad bildirə bilməz. İradı sadəcə klub rəhbərliyi, bir də baş məşqçi bildirə bilər. Qaldı ki, Rəvanın oyunu, əlbəttə ki, Rəvan 2-3 oyunda düzdür. Oynayır, əzimkar oynayır, amma qapısında gol bıraxırdı. Bugün, bu oyunda isə yenə əzimkar futbol oynadılar və Neftçiyə qarşı heç, ən azından heç nə eləmə, əzimkar futbol oyuna qalib gələ bilərsən. Bu futbolla Neftçi nə qədər irəli gedəcək deyə bilmərəm. Sadəcə ona deyə bilərəm ki, Neftçi klub rəhbərliyi otursun, fikirləşsin. Bu legionerlər heç kimə lazım deyil. Əgər bu legionerlərlə bu il Rəvana qarşı çıxıb məqlub olursanız, gətirin dubldan futbolçular əvəz edəcəyətdən. Qoyun onlar oynasınlar. Bilin ki, gələcəkdə futbolçu qazansın. Bu Neftçidə də ki, elə komanda deyil ki, gətirəsən əvəz edəcəyən futbolçunu və onu başlayasan pişirib heyətdə oynadmaq. Çünki Neftçidə həmişə nəticə tələb eləyir cəmaat, azarkeş, rəhbəri. Əgər bunu eləmək mümkün deyilsə, gənə deyirəm ki, otursunlar rəhbəri fikirləşsin. Tahir bəy, Samir Əliyev oyundan sonra açıqlama verib ki, bəlkə də birinci dəfə istefa verdiyim zaman getməliydim. Yəni, qayıtmaqla səhv elədim. Bu açıqlamaya münasibətiniz, ümumiyyətlə Samir Əliyevin günahı nə qədərdir baş məşqçi olaraq burada və ümumi fikirlərinizi bilmək istəyirəm? Mənim üçün həqiqi son 5 ilimi Neftçiyə həsr etdiyim bir insan kimi bu sözləri eşitmək burada bu fikirləri çox ağırdır. Yəni Neftçinin bu durumu ilə bağlı və həqiqət söylənilir. Həqiqətən çox ağırdır. Qısa bir müddətdə Neftçi vəziyyətə salınıb. Samir Əliyevlə bağlı Sənan bəy açığı mən fikir bildirmək istəmirəm nəyə görə? Çünki çox dəstək vermişik. Şəxsən özüm yəni ictimaiyyətdə ona çox dəstək vermişəm. Və Samir Əliyev bütün yükü öz üzərinə götürür, ona görə mən buna şərh vermək istəmirəm və bundan sonra Samir Əliyevə uğurlar, yəni nəyi necə belə deyim, fikirləşir, bacarır, elə də münasibət bildirsin, artıq yəni mən buna fikir bildirmək istəmirəm. O ki, qaldı Neftçinin bu vəziyyətə gəlib düşməsinə, Bəhmən Həsənov, Ceyhun Sultanov, doğru buyurdu ki, artıq Neftçi elə bir vəziyyətdədir ki, Bəhman Həsənin boyundan öncə açıqlama verdi ki, biz Neftçini hətta rəqib meydançasında qələbə qazanmağa gedirik, heç çəkinmirik və hücum futbolu oynayacaq və oynayıb bu qələbəsində qazandılar və ilk qələbəsini qazandılar. Mən açıq gözləyirdim ki, bu oyundan sonra, belə deyim, özünə hörmət edən şəxslər
çıxardı. Tam heyətdə məşqçilər korpusu qarışıq, rəhbərliyi qarışıq. Nə 18 yaşında futbolçunun günahı deyil, nə də ki bura gələn o legionerlərin günahı deyil. Çünki onlar öz başına bura gəlməyiblər, onları götürüb gəliblər və onları komandadan da Cemil bəy yola salmaq heç də asan məsələ deyil. Ən azından maya qədər onların müqaviləsi var. Ancaq kompensasiya ödəyib yola sala bilərsən. Yəni qışda komanda dəyişiləcək söhbəti, bunlar hamısı boş xülyadır. Yəni özlərinə hörmət etsinlər. Qısa bir müddətdə bu komandanı bu vəziyyətə salıblar. Mən yəni deyirəm, çox tənqid etmək də istəmirəm. Nəyə görə etmək istəmirəm? Çünki Neftçi xalqın komandasıdır. Özümüz orada çalışmışıq. Amma özlərinə hörmət edirlərsə, Neftçinin xilas olunması üçün ilk növbədə Neftçini bugünə qoyanlardan xilas olunmalıdır. Yəni, konkret cavabı budur. Nə axırıncı bir insan axtarmaq Samir Əliyevi və yaxud da bir başqasını axtarmaq lazım deyil. Neftçini bu duruma salanlar cavab verməlidir və cavabın da ilk növbəsində özlərində bir güc toplayıb, özlərini fikirləşməməlidirlər, futbolu fikirləşməlidirlər və çoxu da heç futbola aidiyyəti olan insanlar da deyil və Ceyhun Rzayev bildirdi, Vəli Qasımov da məşhur futbolçularımızdan biri olub. Təbii ki, son yük onların üzərinə düşəcək. Onlar da üzərinə bir məsuliyyət tapıb, gedib, belə deyim, Tacikistanda müazirə oxumaq lazım deyil, Neftçinin dərdini çəkmək lazımdır. Özlərinə güc tapıb gedib başqa işlərlə məşğul olsunlar. Çünki Neftçinin bu vəziyyəti həqiqətən acınacaqlı bir durumdadır. Yox, başqa cürdürsə, mətbuatda fikrimi bildirmişəm, buradan da deyim, gedin də axtarıb tapıb gətirsinlər komandaya, elə bu rəhbərliyi ilə gedi, bir-birinə yaxşı tandem təşkil oluna bilər. 5-6 il bundan qabaq komandanı bu vəziyyətə salıb çıxıb getdilər və indi də həmin dönəm və açıq sizə deyim, həmin dönəmdən də belə deyim, daha pis vəziyyətə gəlib çatır. Və deyəsəm, nə vaxtsa bu verilişdə Böyük Ağaziyev bildirdi ki, Neftçi elə bilmək olmaz, güclər dəstəsində qalacaq ya qalmayacaq. Allah eləməsin, Böyük Ağaziyevin proqnozları doğru olsun. Neftçi belə davam edərsə, artıq tam outsider qisminə gəlib çatır. Çox acınacaqlı bir durumdur və burada konkret kimsə günahkar yox. Neftçi rəhbərliyi, məşqçilər korpusu. O legionerlərə cavabdeh olan, o komandaya cavabdeh olan insanlar da cəm alında və mən elə gəlir ki, Çingiz Abdullayev özü bir, belə deyim, ciddi bir oyunun içinə düşdüyünü artıq indi dərk edər. Çünki hər zaman tək futbolla bağlı yox, ictimaiyyətdə tənqidli fikirləri ilə seçilən bir şəxsdir. Təhsillə bağlı, digər məsələlərlə bağlı öz fikirlərini açıq şəkildə bildirən şəxsdir və dünənki oyundan sonra da onun durumu bəlli idi. Mənə yer ki, o da artıq dərk edir ki, özü bir oyuna düşüb, çünki Neftçini birbaşa de facto Elnur Məmmədov idarə edir və Müşahidə Şurasının da bir çox məsələlərdən klubun daxilindən xəbəri yoxdur. Sabah çıxıb bir qərar qəbul etsələr ki, xəbərimiz də var. Milləti belə deyim, aldatmasınlar, xəbərləri yoxdur. Neftçini idarə edənlər bəllidir və onlar da çıxıb cavab verməlidirlər və cavabın da birincisi bir daha özlərinə hörmət edib təkrarçılıq olmasın. Neftçidən xilas olunmalıdır onların əlindən. İndi isə ümumi hesabları və ardından turnir cədvəlini nəzərinizə çatdırırıq. Belə ki, Zirə Sumqayıt oyununda Zirə 3-2 hesabı ilə qalib gəldi. Bugün yekunlaşan Qəbələ Inter oyunu 1-1 hesabı ilə başa çatdı. Azal Kəpəz oyununda da eyni nəticə qeydə alındı. 1-1 Xəzər Lənkəran öz meydanında Qarabağa 0-1 hesabı ilə yenildi və az öncə danışdığımız kimi Neftçi doğma meydanda Rəvana 2-3 hesabı ilə məğlub oldu. Bu nəticələrdən sonra turnir cədvəlindəki vəziyyət belədir. Qarabağ 12 oyundan 29 xalla liderdir. Yəni, bütün turlar artıq yekunlaşıb. Yəni, bütün oyunlarda 12 oyun keçirilib. Qəbələ 22 xalla 2-cidir. Zirə 21 xalla 3-cü. Inter 20 xalla 4-cüdür. Kəpəzin 19 xalı var 5-ci yerdədir. Neftçi 13 xalla 6-cıdır. Xəzər Lənkəran ondan 1 xal az toplayıb. 12 xalla 7-ci pillədədir.
Sumqayıtın 11 xalı var və hələ ki 8-cidir. Azad 9 xalla 9-cu və nəhayət Rəvan 5 xalla sonuncu pillədədir. Nəticələri və turnir cədvəlini diqqətinizə çatdırdıq. Reklam fasiləsindən ayrılacaq. Reklam fasiləsindən sonra isə monitor önündə bu gün, yəni bu tur ərzində istər Xəzər-Lənkəran, istərsə də digər komandaların etiraz etdiyi, bununla da bağlı bizə müraciət etdiyi epizodlar var. Onları təqdim edəcəyik. Eyni zamanda taktiki analizlərə yer ayırmağa çalışacağıq.